Xəbərə keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Müğənni Xatirə İslam evə buraxılıb. Bu barədə Bakı Sağlamlıq Mərkəzindən məlumat verilib. Bildirilib ki, ifaçının müalicəsi ev şəraitində davam etdiriləcək. Xatirə xanımın vəziyyəti yaxşıdır. Bu dəqiqələrdə evə buraxıldı. Amma həyat yoldaşı Fəxrəddin Musazadənin müalicəsi xəstəxanada davam etdirilir. Qeyd edək ki, Xatirə İslam və onun həyat yoldaşı koronavirus olduğu üçün aprelin 15-də Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilmişdi.